Atalar deyir ki, çörək bol olarsa basılmaz vətən. Bəli, bəzən isə bu bolluq israfa gətirib çıxarır. Süfrələrimizin bəzəyi olan bu nemət ən çox istifadə olunan qida məhsuludur. Hər bir istehsal sahəsi müəyyən texnoloji mərhələlərlə müşayiət olunur. Bu mərhələlərdən ən vacibi də sanitar gigiyenik məsələlərdir. Hazırda ölkədə müxtəlif formada və çeşiddə çörək hazırlanır. Çörəyin saxlama müddəti az olduğundan onu uzun müddət istifadə etmək olmur. Amma bəzi hallarda bərəkət rəmzi kimi qəbul etdiyimiz bu qida israf olunur. Gün ərzində mağazalarda satılmayan çörəklərin aqibəti isə hamımız üçün sir olaraq qalır. Artıq qalan çörəklər rəflərdən zavoda aparılır. El arasında vazvrat kimi tanınan bu çörəklərin isə təkrar emala verilməsi yol verilməzdir. Satılmayan çörəklər zavodda xüsusi ayrılmış yerə təhvil verilir və heyvandarlıqla məşğul olan insanlar məhsulu satış qiymətindən xeyli aşağı qiymətə alır. Hər hansı bir çörəyin, yəni qaydan çörəyin istehsal sahəsində daxil olması qəti qadağandır. Və ondan hər hansı bir ikincili, hər hansı bir məhsulun istehsalından da söhbət gedə bilməz. Çünki artıq o həmin çörəklər mənim rəflərdə infeksiya mənbəyi ola bilər, orada digər başqa çörəklər ola bilər, xəstələnə bilər və o çörək xəstə çörəyin artıq istehsala girməsi qəti qadağandır. Bir çoxlarımız piştaxtalarda qalan çörəklərdən suxarı hazırlandığını düşünürük. Ancaq zavod rəsmisi bunun üçün köhnə çörəkdən istifadə olunmadığını, bunun xüsusi hazırlıq prosesi olduğuna diqqət çəkin. Suxarın hazırlanması özünün texnologiyası var, yəni o xəmirin özünün texnoloji prosesi var. Adi normal çörək pişirilir, amma məsamələr ki, yəni onun öz texnoloji prosesi var. Çörəyin israf olunduğu məkanlardan biri də restoranlardır. Onsuz da kifayət qədər yemək qalıqları ilə başa çatan toylarda çörək sifarişə uyğun paylansa da, bəzən az yeyilir. Bəs restoran sahibləri bunu necə tənzimləyir? Gündəlik nə gəlirsə, sifarişə uyğun, o da işlənir. Masada qaldı, nə bilim, belə 10 dənə, 15 dənə artıq qaldı, yenə paylanır. Bu işləyənlər, bu imkan olmayanlar yer aparır. Statistikaya görə Azərbaycanda bir adam il ərzində orta hesabla 130 kiloqram çörək istehlak edir. Bu statistikaya inansaq, bir azərbaycanlı gün ərzində 500 qram çörək yeyir. Bəli, rəqəmlərdən də görünür ki, çörəyin Azərbaycan ailəsinin süfrəsində yeri əvəz olunmazdır. Ona görə də qədərində çörək almaq lazımdır ki, sonda bu israfa gətirib çıxarmasın.